Motordaki Kuşlar. Bir ovçu dərənin kənarına tor qurmuşdu. Tordakı yemə aldanan quşlar oraya ilişib qalmışdı. Ovçu bu quşları toplamağa gələndə, quşlar tor ilə bərabər pırr səsi çıxarıb uçub havalandılar. Onların güc birliyi ilə eyni istiqamətə tərəf həm də tor ilə bərabər uçmalarına çaşıb qalan ovçu arxalarınca düşdü. Yolda qarşılaşdığı bir adam ovçuya belə tələm-tələsik nə üçün qaçdığını soruşdu. Ovçu da uçub gedən quşları göstərərək onları tutacağını söylədi. Adam gülərək, Allah sənə ağıl versin. Heç havada uçan quşlara çatmaq olar, dedi. Ovçu da ona belə cavab verdi. Bəli, əgər torda bir quş olsaydı, çata bilməzdim. Ancaq görəcəksən, bunlara mütləq çatacağım. Elə ovçunun dediyi kimi də oldu. Qaş qaralanda hər bir quş öz yuvasına getmək istədi. Bəziləri toru meşəyə tərəf, bəziləri də gölə tərəf çəkməyə başladı. Bəziləri dağlara getmək istəyir, bəziləri kolluğa. Heç birisinin istədiyi olmadı. Torla bərabər hamısı yerə düşdü. Ovçu da hamısını bir yerdə tutdu. Zavallı quşlar, əgər bu müdrik kəlamı bilsəydilər, hamısı bir tərəfə uçar, ovçunun ovu olmazdılar. Bir-birinizdən ayrılmayın, çünki sürüdən ayrılan quzunu canavar tez qapar.